Sabah futbol üzrə Avropa Çempionatının Bakıda keçirilməsi nəzərdə tutulan son oyunu reallaşacaq. Bakı Şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polis İdarəsi Bakı Olimpiya Stadionunda təşkil olunacaq Danimarka-Çexiya maçı ilə bağlı hərəkət iştirakçılarına müraciət edib. Yollarda hərəkətin təhlükəsini təmin etmək məqsədilə Ziya Bünyadov prospekti istiqamətində hərəkət edən sürücülər Bakı Nəqliyyat Agentliyinin yanından Xəlil Rıza Ulutürk, Böyükşor Bulvarı, Atletlər kəndi istiqamətində, Heydər Əliyev prospekti üzrə hərəkət edən sürücülər isə 5 saylı asan xidmətinin yanından Xəlil Rıza Ulutürk, Atletlər kəndi, Böyükşor Bulvarı istiqamətində hərəkətin məhdudlaşdırılacağını nəzərə alsınlar. Qeyd edək ki, həmin əraziyə təşkilat komitəsi tərəfindən fərqlənmə nişanları ilə təchiz olunmuş nəqliyyat vasitələri daxil ola bilərlər. Sürücülərimizdən xahiş edirik ki, futbolun keçiriləcəyi gün ərzində ictimai nəqliyyatdan istifadə etsinlər, şəxsi minik nəqliyyat vasitələrindən istifadəni məhdudlaşdırsınlar. Bir daha vətəndaşlarımızdan pandemiya ilə əlaqədar olaraq nəzərdə tutulmuş qaydalara əməl etməyi də onlardan xahiş edirik. Əlavə olaraq onu da qeyd etmək istəyirik ki, futbolu izləmək istəyən vətəndaşlarımız Qaraqaray metro stansiyasının yaxınlığından, eləcə də Səməd Vurğun parkının yaxınlığından xüsusi ekspres nəqliyyat vasitələri ilə təmin olunacaqlar.